Azərbaycan hökumətinin və Dünya Bankının birgə maliyyələşdirməsi üzrə həyata keçirilən məcburi köçkünlərin yaşayış şəraiti və gəlir imkanlarının dəstəklənməsi layihəsinin alt komponenti olan məcburi köçkün gənclərin dəstəklənməsi proqramının ilk mərhələsinə yekun vurulub. Bu mərhələ çərçivəsində növbəti tədbir Mingəçevir şəhərində keçirilib. Tədbir iştirakçılarına məlumat verilib ki, dövlət başçısı məcburi köçkünlərin problemlərinin həllini sosial siyasətin prioritet istiqamətlərindən biri kimi müəyyən edib. Prezident İlham Əliyevin imzaladığı dövlət proqramına uyğun olaraq məcburi köçkünlərin mənzil mənşət şəraiti yaxşılaşdırılır, eyni zamanda onların məşğulluğunun artırılması üçün ardıcıl tədbirlər həyata keçirilir. Birinci vitse-prezident Mehriban Əliyeva da məcburi köçkün gənclərin təhsil, məşğulluq kimi problemlərinin həllinə həssaslıqla yanaşır. Məcburi köçkünlərin yaşayış şəraiti və gəlir imkanlarının dəstəklənməsi layihəsinin şərtlərinə uyğun olaraq proqram 3 mərhələdə həyata keçirilir. Proqram üzrə Respublikanın müxtəlif bölgələrində müvəqqəti məskunlaşmış 2500 məcburi köçkün layihəyə cəlb edilib. Və bu gənclər birinci növbədə öz peşələri ilə bağlı təlimlər keçirir və bundan sonra özlərinin kiçik sahibkarlıq fəaliyyətlərini qurulması üçün onlara biznes təlimləri də təşkil eləmişik və onlar o təlimlərdən də keçirlər. Və bunun bütün bu təlimləri qurtardıqdan sonra isə onlar seçdikləri peşələrə uyğun olaraq bütün alət və avadanlıqlarla təmin olunur. Mingəçevirdə keçirilən tədbirdə də bir qrup gəncə seçdikləri peşələrə uyğun alət və avadanlıqlar verilib.